Bir daha hər vaxt hər birinizi salamlayıram, hörmətli izləyicilər. Tbilisinin paytaxtı, Kürdistanın paytaxtı Tbilisi şəhərindən canlı yayımımız davam edir. İmran, insanlar yenə bir daha xatırladım ki, Kürdistanlı və Azərbaycanlı jurnalistlər və hüquq müdafiəçilər Əfqan Muxtarlının bir il öncə o Tbilisidən oğurlanmasına etiraz edirlər. Xatırladım ki, keçən ilin 29 may tarixində axşam saat, elə bu vaxtlar 18 radələrində Azərbaycanlı araşdırmacı jurnalist Əfqan Muxtarı Tbilisidən oğurlanaraq Azərbaycana gətirildi və Azərbaycanda onun məhkəməsi oldu. Məhkəmədə Əfqan Muxtarlıya qarşı ittiham ilə də sürdü. İttihamda bildirilir ki, Əfqan Muxtarlı Gürcüstan-Azərbaycan sərhədini qanunsuz keçib, onu o maddə ilə ittiham edərək 6 il müddətinə azadlıqdan məhrum etdilər. Gürcüstanda müstəqil jurnalistlər və hüquq müdafiəçilərin apardığı araşdırmalardan sonra isə məlum oldu ki, bu ittihamlar əsassızdır. Belə ki, Əfqan Muxtarlı oğurlanıb buradan. Buna deməyə çox əsaslar var idi. Əsaslardan ağla batanı isə bu idi ki, Əfqan Muxtarlı oğurlanan gün hansı küçədən keçmişdi, oradakı təhlükəsizlik kameralarının heç biri işləmirdi, yəni dırnaq arasında deyə işləmirdi. Çünki bu araşdırmanı edən jurnalistlər obyektlərə yaxınlaşaraq kamerala görüntülərini istədilər. Yəni kamera görüntüləri açılsaydı, Əfqan Muxtarlının hansı şəraitdə getdiyi, hansı şəraitdə oğurlandığı məlum olacaqdı. Amma hamısı bildirdilər ki, kameralar işləmir. Hətta İtaliya səfirliyinin belə yaxınlığından keçib getmişdi Əfqan. Onun kamerası belə deyildi ki, işləmir. Biz burada həmyerlərimizlə toplaşıblar. Nə demək istəyərdiniz, yəni Əfqan Muxtarlının oğurlanması? Əfqan Muxtarlı, yəni Əfqan Muxtarlının işi elə bir işdir ki, burada birbaşa İlham Əliyev əlində olan bütün resurslardan istifadə edərək qonşu dövlətin suverenliyini zəbt edib və böyük bir problem yaradıb. Qonşu dövlətdən Azərbaycan xüsusi xidmət orqanları və buradakıların əli vasitəsilə, bəzi qüvvələrin əli vasitəsilə Əfqan Muxtarlı buradan uğurlanıb. Bu birinci tərəf. İkincisi, Əfqan Muxtarlı ay Daxili İşlər Naziri, ay Milli Təhlükəsizlik Nazirinin sifarişi belə bir şey yoxdur. Əfqan Muxtarlı birbaşa İlham Əliyevin sifarişi ilə uğurlanıb. Çünki Əfqan Muxtarlı hər hansı bir nazirin, hər hansı bir məmurun yox, birbaşa İlham Əliyev onun ailə üzvlərini Azərbaycanda və Gürcüstanda xüsusən biznesini araşdırırdı və bu biznesi Meydan TV-də də bu biznes araşdırmaları var. Bu birbaşa İlham Əliyevin sifarişidir. İlham Əliyev sərvət uğurusu, bu cür uğuru kimi tanınırdı, amma İlham Əliyev Əfqan Muxtarlı məsələsindən sonra konkret insan uğurusu kimi tarixə düşdü. Yəni bu bir tarixdir və İlham Əliyev insan uğurluğu ilə məşğul olduğunu açıq aydın sübut elədi. Əfqan Muxtarlının 6 il həbsi və onun üstündəki bu qondarma ittihamlar hamısı saxtadır. Hamısı qondarmadır. Əfqan Muxtarlı heç bir cinayət işlətməyib. Əfqan Muxtarlı jurnalist fəaliyyətinə məşğul olub və bu jurnalist fəaliyyəti nə görə də birbaşa İlham Əliyev tərəfindən uğurlanıb və 6 il müddətində saxta məhkəmə vasitəsilə Azərbaycanda Əfqan Muxtarlı həbs olunub. Bunun birbaşa cavabdeh şəxsi İlham Əliyevdir. İkinci adam burada ehtiyac yoxdur. Yəni ikinci adamda söhbət belə gedər. İlham Əliyev onu uğurlatdırıb. Təşəkkür edirəm. Gördüyünüz kimi Tbilisidəki azərbaycanlılar da bura toplaşıblar. Bir az öncə fikirlərini bildirən həmyerlimiz qeyd etdi ki, Əfqan Muxtarlının oğurlanmasının səbəbkar birbaşa İlham Əliyevdir. O İlham Əliyevi ittiham etdi bu məsələdə.
Да, ну сейчас прямо это остается. Поговори ты, пожалуйста. Вот почему сегодня вы собрались сюда, зачем протестуете, к чему протестуете? Скажите, пожалуйста. Вы, наверное, знаете уже, что уже один год вышло, как из Грузии похитили журналиста. И поэтому мы сейчас сегодня требуем, чтобы грузинское правительство сделало исследование нашего дела Афгана, потому что это очень важно на имидже Грузии. Поэтому мы думаем, что сейчас Грузия должна сделать очень хорошего исследования, чтобы потом у него не было международной проблемы. А что касается сегодня, мы и также требуем, чтобы парламент был сделан комиссию, которая занимается делом Афгана. Вы знаете, что здесь есть много вопросов, и мы думаем, что должна обязательно, чтобы на этом вопросе была ответа. Ваш основной протест против грузинской власти? Да. А вот как думаете, сможет ли они влиять на Азербайджан? Вот он сейчас уже афган в Азербайджане. Они, у них есть какие-нибудь рычаги, что повлияли к азербайджанской власти, что что-то, может, его отпустили, может, вот... Нет, конечно, грузинская страна не может это сделать, потому что это не будет по законной шаги. Но если грузинская страна делает хорошее исследование и скажет, что правда была отсюда Афгана, ну, это уже будет очень хорошо, потому что это уже может... так сказать, чтобы азербайджанская страна может наладиться на этом исследовании, которое сделает Грузия. Если они... Вот многие говорят, что это совместно сделали. Азербайджанская страна и грузинские там некоторые чиновники вместе организовали этот, как говорится... Да, говорила в процессе, в котором я присутствовала. И поэтому я сказала, что очень важно, чтобы грузинская страна сделала хорошее исследование, чтобы потом не было ответа насчет вопросов, извините, насчет грузинской страны, что они были вмешаны. Да, участники на этом деле. Если грузинская сделает хорошее исследование, это уже это ответ, по-моему, уже не будет. Спасибо большое. Deməli, Gürcüstanlı hüquq müdafiəçisi bildirdi ki, onlar bura ona görə toplaşıblar ki, Əfqanın oğurlanması həm də Gürcüstan hökumətinin imicinə birbaşa zərbədir. Gürcüstanın beynəlxalq ictimaiyyətdəki imicinə birbaşa zərbədir. Bu gördüyümüz şəxs də bilmirik, görəsən kimdir bu? Azərbaycanın. Salam əziz izləyicilər. Hoş gördünüz. Bugün biz bura Əfqan Muxtarlı Azamlı Aksiyası toplaşmışıq və belə eləyim, aksiyamız hələ davam etsin. Aksiyamız hələ davam edir. Əfqan Muxtarlının oğurlanması birbaşa Azərbaycan hakimiyyətinin və başda İlham Əliyev olmaqla məsuliyyətin onlar daşıyır. Bizlər jurnalistlər olaraq, ictimai fəallar, aktivistlər olaraq hər zaman öz dəstəyimizi bu tipli aksiyalara vermişik və verməyə davam edəcək. Əfqan Muxtarlı İlham Əliyevin ailə biznesini və bütün mülkünü aşkara çıxarmışdır və ona görə də həbs olundu. Biz Əfqan Muxtarlıya azadlıq tələb edirik. Əfqan Muxtarlıya azadlıq. Sağ ol. Gördüyünüz kimi başında torba olan həmyerlimiz də öz fikirlərini bildirdi. Başa torba keçirməyin burada mənasını deyim. Əfqan Muxtarlı oğurlanan zaman onun başına torba keçirilib aparılmışdı. Ona görə də bu günlərin bura toplaşan şəxslər başlarına torba keçiriblər. Məhz yəni bunun səbəbi budur.
Bəli, aksiya demək olar ki, artıq yekunlaşmaq üzrədir. Thank you.